Şəki şəhəri, Kərvansaray ətrafı Şəkinin yuxarı hissəsidir, qədim ərazilər. Ha, indi buradan Mustafa bəyin bağı var, o tisə gedəcək. Ətər yoxdur. O ki, əvvəldən əvvəl. Xan sarayına doğru gedən yoldur. Sadəcə Xan sarayına girməyəsik. Buradan Mustafa bəyin bağına doğru gedəsik. Salam dostlar, gördüyünüz bu ərazi Mustafa bəyin bağı adlanan ərazidir. Biz Mustafa bəyin bağına daxil olduq. İstirahət mərkəzidir, ailəvi istirahət mərkəzidir. Çay, yemək, nə istəsəz. Belə deyək də burada mümkündür. Çox belə görünüş cəhətdən çox belə gözəldir, ecazkardır. İndi düşəcək, o hissələri sizə göstərəcəm. Sırf bu hissələrini görmək üçün bağa gəlməyə dəyər. Yəni çay bəhanə, görüntü şəhanədir. Belə gördüyünüz istirahət mərkəzidir. Bu hissəsi açıq bağdır. Burada yəqin ki, aşağı hissələrində belə deyək, bağın həyəti olmayan hissələrdə piknik eləməyə icazə verirlər. Piknik eləmək üçün çox gözəldir. Ələ xüsusda gələrkən maşınla, amma aşağıya düşərkən piyada düşsə çox yaxşı olar. Yəni, çünki gəldiyiniz yolda çox maraqlıdır, çox gözəldir.
biraz sergiye salıp piknikleme olur. Yine aşağılarda da piknikleme için yerler var. Yani mesela etti diyeceğim yani. Restoran sitesinde de oturabilirsiniz.